Qırğızıstanda dövlət çevrilişi planlayanlar ifşa olunublar. Qiyam qaldıraraq hakimiyyəti ələ keçirməyə hazırlaşan qrupun üzvləri hüquq mühafizə orqanları tərəfindən saxlanılıb. Bu ölkənin Milli Təhlükəsizlik Dövlət Komitəsinin məlumatına görə əməliyyatlarda 30-dan çox adam şübhəli şəxs qismində nəzarətə götürülüb. Onların ideoloji lideri, Xalq Şurası Partiyasının sədri Roza Numatova və başqa 4 fəal həbs olunub. Cinayətkar dəstənin uzun müddətli üzvlər toplamağa çalışdığı, müntəzəm gizli toplantılar keçirdiyi məlum olub. Əməliyyatda həmçinin təşkilatın ehtiyaclarını maliyyələşdirilməsi və vəzifəli şəxslərə ödənişlər edilməsi üçün yaxın vaxtlarda xarici mənbələrdən külli miqdarda maliyyə vəsaitinin gözləndiyi barədə də məlumatlar əldə edilib.